1828-ci il fevralın 10-da bağlanan Türkmençe müqaviləsinə əsasən Azərbaycan ərazisi iki hissəyə bölünüb. 1840-cı il islahatından sonra Şimali Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirilib. 9000 kvadrat kilometrlik ərazisi isə Ermənistana verilib. Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirilib. 1992-ci ildən başlayaraq Dağlıq Qarabağ və Qarabağ ətrafı rayonlarımız işğal olunub. Bütöv Azərbaycana gedən yol bizdən, Günaz TV-dən başlayır. Hər vaxtınız xeyir, əziz izləyicilər. Güney Azərbaycan televiziyasının həftə sonu proqramında biz dünyada, bölgədə, o cümlədən Güney Azərbaycanda baş verən önəmli hadisələri tədqiq edirik. Bugünkü proqramda biz Türkiyədə başa çatan seçkiləri, Ərəb dünyasında, o cümlədən Suriyadakı son prosesləri, bir də İrandakı vəziyyəti müzakirə edəcəyik. Qonağımız Müsavat Partiyasının başqanı İsa Qəmbərdir. İsa bəy, xoş gəlmisiniz. Xoş gününüz olsun. İsa bəy, Türkiyədə parlament seçkiləri geridə qaldı. Ümumilikdə bu seçkilərin nəticələrini necə qiymətləndirirsiniz? Nəticələrə qiymət verməzdən əvvəl görüşə mənə dəvət etdiyi üçün təşəkkür edirəm və salamlayıram bütün tamaşaçılarımızı. Hər vaxtınız xeyirli olsun. Türkiyədə çox maraqlı bir seçki keçirildi. Ümumiyyətlə, 60 ildir ki, 60 ildən artıqdır ki, Türkiyədə belə gözəl, azad, ədalətli seçkilər keçirilir. Bu dəfə isə ümumiyyətlə çox maraqlı oldu, çünki bütün xalq bu seçki prosesində iştirak edirdi. Siyasi partiyalar, namizədlər Türkiyəni qarış-qarış gəzirdilər. Hər yerdə, böyük şəhərlərdə, kiçik kəndlərdə, hər yerdə görüşlər keçirilirdi. Partiyalar, namizədlər mövqelərini izah edirdilər və xalqa seçim imkanı yarandı növbəti dəfə. Ona görə də ilk növbədə seçkilərin azad və ədalətli keçirilməsini qeyd eləmək lazımdır. Çünki bilirsiniz, dünyada müəyyən araşdırmaçılar var, siyasətçilər var ki, yanlış fikirlər yayırlar. Məsələn, müəyyən qərb mütəxəssisləri iddia edirlər ki, demokratiya yalnız qərbə aid bir dəyərdir. İslam xalqları, müsəlman ölkələrində belə seçkilər, azad ədalətli seçkilər ola bilməz, demokratiya ola bilməz. Bəzən təəssüf ki, bəzi konservativ mühafizəkar İslam mütəxəssisləri də bildirirlər ki, demokratiya İslama ziddir, halbuki demokratiya qətiyyən İslama ziddir ola bilməz, çünki dinimizdə də bu dəyərlər, azadlıq dəyərləri, insanların hüquqları, onların bərabərliyi yüksək səviyyədə deyilibdir, bildirilibdir. Bu, bir çox ölkələr üçün nümunə idi, İslam ölkələri üçün nümunə idi bu seçkilər. Həm İran üçün nümunə idi, İranda bilirsiniz ki, seçkilər qismən azad keçirilsə də seçkidən əvvəl namizədləri kəsib doğrayırlar. Yəni, görürsən ki, bir yerə 100 namizəd ortaya çıxır, hakimiyyət isə, rejim isə onlardan 3-4-ünü saxlayır, qalanlarını kənarda qoyur. Bu, həqiqi seçki sayıla bilməz. Türkiyədə isə hər kəsə bu azadlıq verilib. Hətta gördünüz ki, həbsdə olan insanlar namizədlikləri verildi və seçilə bildilər. Və Azərbaycan üçün də bu çox önəmli nümunədir. Çünki Azərbaycanda da təəssüf ki, azad ədalətli seçkilər keçirilmir Əliyev hakimiyyət dönəmində. Bu bir dərs oldu ki, bu seçkidəki nöqsanları dinlə izah eləmək, mentalitetlə izah eləmək, əxlaqla, ənənələrlə izah eləmək yanlışdır. Demokratiya dəyərləri ümumi dəyərlərdir və hər bir xalq bu yolu gedə bilər və inşallah da gedəcək. Bu baxımdan ilk öncə Türkiyədəki seçkilərin azad və ədalətli mükəmməl keçməsini xüsusi qeyd eləmək lazımdır. Qalib partiyalarla yanaşı, siyasətçilərlə yanaşı Türk xalqını təbrik eləmək lazımdır ki, belə gözəl bir seçki keçirdilər. Sabah, Türkiyə seçkilərinin nəticələri ilə bağlı mən sizin açıqlamanızı oxudum. Orada belə bir ifadə var idi ki, 9 ildə iqtidarda olan bir siyasi qüvvənin yenidən belə bir uğur qazanması əslində çox düşündürücüdür. Hətta belə bir ifadə işlətmişsizdir. Yəni, bu düşünmək üçün əsas verir. Əsaslı düşünülməlidir bu məğlubiyyətin səbəbləri, müxalifət partiyaları baxımından. Yəni, bu ifadənin əsas mənası nədir? Yəni, müxalifət partiyaları, Türkiyədəki müxalifət partiyanın məğlubiyyətdən səbəblərini araşdırmalıdırlar, yoxsa hər iki vətəndaşdan birinin AKP-yə səs verməsi üzərində analizlər aparmalıdırlar? Hər ikisi olmalıdır. Yəni, təbii ki, iki vətəndaşdan biri bir partiyaya səs verirsə, özləb, Türkiyə iki partiyalı bir sistem deyil ki, deyəsən ki, səslər yuxarı aşağı 50-si, birinin 50-si o birisindir. Çox partiyalı sistemdir.
Və belə bir sistemdə bir parça 50% səs alırsa, bu ciddi araşdırılmalıdır. Digər tərəfdən, 9 il hakimiyyətdə olmuş bir partiyanın belə böyük bir uğur qazanması adi hadisə deyil. Bilirik ki, nə qədər yaxşı siyasi qüvvə də olsa, nə qədər siyasi qüvvə partiya xalq üçün, cəmiyyət üçün, seçki üçün çalışsa da, 5 ildən, 10 ildən sonra cəmiyyət elə bil həmin qüvvədən yorulur, onun nöqsanlarını daha çox görməyə başlayır, yeni qüvvə istəyir. Və hakimiyyətdə olan qüvvə də bir növ hakimiyyətə alışdığı üçün elə bil ki, rahatlayır, yumşalır, boşalır. Burada isə bu baş vermədi və bu da xüsusi bir fenomendir, araşdırılmalıdır. Və araşdırmanın üçüncü bir istiqaməti də məncə siyasi ideoloji bir araşdırma olmalıdır ki, nədən bu cür nəticələr ortaya çıxdı. Çünki diqqət edin, yəni CHP sol partiyadır və adətən Türkiyədə solçu partiyalar səslərin 30%-in altında hissəsini alırlar adətən. Yəni onlar öz səslərini alıblar. MHP Milliyyətçi Hərəkət Partiyası son seçkilərdə bir qayda olaraq 10%-dən 20% arasında səs toplayır və onlar da faktiki olaraq öz səslərini alıblar. Təbii ki, MHP-yə qarşı müəyyən haqsızlıqlar olmasaydı, baskılar olmasaydı, bəlkə daha çox səs alardı. Ancaq hər halda onlar da öz səslərini alıblar. Kürt millətçiləri səs alıblar, PKK ilə bağlı olan və onların partiyasına bağlı olan bağımsız adlı ilə səs alıblar xeyli. Və səslərin 50%-ni AK Parti götürübdür. 9 il hakimiyyətdə olan bir partiya. Sağ mərkəz adına iddia edən partiyalar ortada yoxdur. ANAP-ın dövrü yekunlaşdı, doğru yol yekunlaşdı. Onların birləşmə cəhdləri bir yerdə ortaya, bir yeni bir qüvvə ortaya çıxartmaq cəhdləri isə hələ nəticə verməyibdir. Deməli, AK Parti sağ mərkəzi götürübdür. Bu barədə mən düşünürəm ki, MHP-də, digər partiyalar da ciddi düşünməlidirlər. Məsələn, başqa bir yönü isə onunla bağlıdır ki, ümumiyyətlə, 20-ci əsrin sonunda, 21-ci əsrin əvvəllərində artıq bu həqiqət azad dünyada, demokratik ölkələrdə tam şəkildə dərk olunub ki, siyasətdə ifrat mövqe tutan partiyalar seçkilərdə böyük uğur qazana bilmirlər. Səs qazana bilərlər, az ya çox səs qazana bilərlər, parlamentə təmsil oluna bilərlər. Ancaq birinci yer tutmaq üçün, hakim partiya olmaq üçün mərkəzə yaxın mövqe tutulmalıdır. Bütün dünyada sağçı partiyaların sağ mərkəzə doğru yaxınlaşması, solçu partiyaların sol mərkəzə doğru yaxınlaşması, ötürülükdə ciddi iddialı partiyaların mərkəzçi mövqəyə yaxınlaşması baş verir. Və mən hesab edirəm ki, Türkiyədə də siyasi qüvvələr bütün bu parametrlər, göstəricilər üzrə ciddi araşdırmalar aparıb, çox ciddi məsuliyyətli qərarlar qəbul etməlidirlər. Sonunda təbii ki, yenə də Türk milləti qazanacaq, çünki onların seçdiyi qüvvə hakimiyyətdə olacaq. Bu ideoloji fərqləri mübarizəni çox aydın şəkildə təsvir etdi Sabir. Necə düşünürsünüz, AKP-nin qələbəsinin arxasında iqtisadi amillər də dayanırdı mı? Təbii ki, var. Yəni, Türkiyənin, xüsusən də müxalifət partiyaları bir çox iqtisadi problemlər olduğunu bildirirlər və konkret misallar da gətirirlər. Təbii ki, onlar da əsassız danışmırlar, faktlarla danışırlar. Amma eyni zamanda Türkiyə müəyyən iqtisadi stabilliyə nail olubdur. Türkiyə müəyyən orta sinif formalaşmasına nail olubdur və yaranmış problemləri Türkiyədə görünür seçici, orta seçici problemləri hakim partiyayla bağlamır, obyektiv səbəblərlə bağlayır. Və eyni zamanda görünür bir həqiqət də qeyd olunmalıdır ki, korrupsiya məsələləri orta seçicinin artıq birbaşa marağına toxunan şəkildə deyil. Yəni, məişət korrupsiyası, aşağı səviyyədə korrupsiya, rüşvətxorluq görünür aşağı səviyyədədir ki, cəmiyyəti o qədər narahat eləmir. Yəni, bu önəmli bir məsələdir və seçicilər azad dünyada, azad seçim imkanı olan ölkələrdə seçicilər hakimiyyətdə olan qüvvənin rüşvət məsələsinə, korrupsiya məsələsinə nə cür yaxınlaşmasına görə qərar verirlər. Və seçicinin ikidən biri bu partiya səs veribsə, deməli, rüşvət, korrupsiya məsələləri seçiciləri bilavasitə narahat edən, onların birbaşa maraqlarına toxunan şəkildə deyil. Bu da önəmli bir məsələdir, çünki görünür, öncəki illərdə çoxsaylı korrupsiya qalmaqalları və seçicilərin bilavasitə maraqlarına toxunan dərəcədə bu faktların ortada olması görünür, seçicilərin sonraki nümunələrini öz təsirini göstəribdir. Türkiyə şərhçilər belə bir fikirdə vurgulurlar ki, əslində bu seçkidə bu ideologiya üzərində qurulmuş mübarizədən çox
daha çox elə iqtisadi əmrlərlə bağlı mübarizə etdi. Məsələn, fikir versə, Cümhuriyyət Xalq Partiyasının lideri Kemal Kılıçdaroğlu da, məsələn, Dəniz Baykaldan fərqli olaraq daha çox iqtisadi məsələlərdən danışırdı seçicilərlə görüşündə. Məsələn, bəziləri deyirlər ki, bu Cümhuriyyət Xalq Partiyası üçün, MHP üçün məğlubiyyət, amma başqa bir fikir də var ki, əslində, Kemal Kılıçdaroğlu bir ildir gəlib lideriyə və ondan çox böyük nəticə gözləmək də bəs 26% o qədər də yəni uğursuz nəticə deyil keçmiş illərlə müqayisədə. MHP üçün də eyni şeyi söyləyirlər ki, əgər səddi keçməsədi, bu Türkiyə üçün daha böyük təhlükə yarada bilərdi. Çünki siz də qeyd etdiniz, məsələn, Barış və Demokratiya Partisi 36 nəfər millət vəkilçisi. İndi Kürd radikal meyli Türkiyə Böyük Millət Məclisi təmsil olunacaqdır, MHP isə yox, Türk millətinə bu da ictimai qarışdırıq. Yəni, necə düşünürsünüz, ümumilikdə bu seçicilərin nəticələrini MHP üçün və CHP üçün belə sözün həqiqi mənasını məğlubiyyət saymaq olarmı? Məğlubiyyət deyil, ancaq düşünməyə əsaslar var. Təbii ki, MHP də daha çox səsə iddia edirdi və inanırdı ki, daha çox səs alacaq. CHP-nin də daha çox səs alacağı ilə bağlı proqnozlar səslənirdi. Hətta bu günlərdə mən mətbuatda oxudum ki, CHP-nin öncəki sədri, təcrübəli siyasətçi Dəniz Baykal açıqlama verib və bildirib ki, mənim partiyanın sədri olduğu müddətdə son seçki anketləri, sosioloji sorğular partiyamızın 130-a qədər səs alacağını göstərirdi, 29% və s. Amma indi 126 almışıq və bu artıq uğur deyil, uğursuzluqdur. Belə bir yanaşma da oldu. Amma bütövlükdə mən o əvvəlki fikrimdə qalıram ki, sırf sol şüarlarla, ideyalarla siyasətdə iştirak edən, seçkidə iştirak edən partiyaların səsi Türkiyədə 30%-in altındadır. Üstündə çox nadir hallarda çıxa bilirlər son 10 illiklərdə. Və MHP-nin də Milliyyətçi Hərəkət Partisinin də səsləri 20%-in altında olur bir qayda olaraq. Ona görə də ümumiyyətlə belədir ki, milliyyətçi cərəyan onsa heç zaman iqtidara gələ bilmir, çətin iqtidara gəlmək. Amma eyni zamanda bütün ölkələrdə bu cür bir partiyaya ehtiyac var ki, bu bir növ milli dəyərlərlə bağlı, mənim bir həssas məsələlər var ki, məsələlərlə bağlı millətin qırmızı xəttlərini müəyyənləşdirsin və digər qüvvələrdə nəzərə alsınlar. Yəni, siz diqqət elədinizsə, AK Partinin başqanı Sayın Erdoğan Diyarbakırda nə cür danışdı, çıxış elədi? Çox sərt danışdı. Yəni, elə bil ki, bir Milliyyətçi Hərəkət Partisinin bir təmsilçisinin də danışa biləcəyi şəkildə sərt ifadələrlə danışdı. Yəni, AK Partinin uğurunun bir hissəsi də onunla bağlıdır ki, onlar həm solçuların şüarlarını, sloganlarını, həm millətçilərin şüarlarını, sloganlarını qəbul ediblər, səsləndirirlər, seçkiyə xitabən onlar da söylüyürlər. Ona görə də burada düşünüləsi məsələlər var və məğlubiyyətdən daha çox, dediyim kimi, o məsələlər məğlubiyyət və qalibiyyət kontekstində deyil, müstəvisində deyil. Nə etmək olar ki, Türkiyədə seçicinin marağını, xalqın, millətin marağını daha dolğun təmsilləmək mümkün olsun. Siyasi partilər bu yöndə düşünməlidirlər və bu halda onların daha böyük uğurlarının da biz şahidi olacaq. Sabah, indi Erdoğan yeni hökumət qurmalıdır, Rəcəb Tayyib Erdoğan. Belə bir fikirlər var ki, qarşında iki hədəf var. Bir, anayasanı dəyişmək, bir də Cumhurbaşqanının səlahiyyətlərini artırmaq. Anayasanı dəyişmək belədir ki, Türkiyədə belə bir fikir söylənir ki, konsensus əldə olmadı. Hətta 330 səs toplasaydı belə, yəni məsələni təkbaşına əl etmək Erdoğan üçün və hakim partiyanın çətin olardı. Konsensus tapılmalıdır. İkinci bir hədəf də bu Cumhurbaşqanı səlahiyyətinin artırılmasıdır ki, Erdoğan özü də söyləyib ki, artıq bundan sonra o seçicilərə qatılmayacaq, həm partiya liderini tərk edəcək 4 ildən sonra, həm də yəqin baş nazirdən gedəcək və görünür o səlahiyyətləri artırılmış Cumhurbaşqanı olmasıdır. Bax, bu iki hədəfi necə görüşürüz? Yəni, Türkiyənin qarşısında bu anayasanın dəyişməsi və Cumhurbaşqanı səlahiyyətinin artırılması, bu Türkiyə üçün vacib məsələlərdirmi? Türkiyədə anayasanın dəyişdirilməsi yaxud təkmilləşdirilməsi ideyası neçə müddətdir müzakirə olunur. Və burada müxtəlif, məsələn, müxtəlif cəhətlər var. Biri ümumdemokratik bir istiqamətdir və bu məsələdə məncə biz də həmrəy olmalıyıq ki, konstitusiyanın, anayasanın daha da demokratikləşdirilməsi işin xeyrinədir. Millətin, xalqın yararına uyğundur. Eyni zamanda Türkiyə Avropa Birliyinə daxil olmaqla bağlı danışıqlar, müzakirələr aparır və Avropa Birliyi də bu Türkiyə Avropa Birliyinə daxil olmaq istəyirsə müəyyən Kopenhagen meyarlarıdır, kriterləridir və digər müəyyən göstəricilər var. Onları nəzərə almasını
ortaya qoyubdu və bu da önəmlidir. Amma Türkiyənin toplumunun, siyasətçilərinin önəmli bir hissəsi də narahatdır ki, bu anayasa dəyişiklikləri Türkiyənin mahiyyətinin dəyişməsinə gətirib çıxara bilər. Cumhuriyyətçilik mövqeləri zəifləyə bilər, layiqlik dəyərləri zəifləyə bilər, unitarlıq, yəni bütöv dövlət anlayışı federalizmə doğru dəyişə bilər. Bu narahatlıqlar var. Ona görə də məsələ bu konstitusiya anayasa məsələsində o qədər sadə məsələ deyil, çox ciddi müzakirələrə konsensusa ehtiyac olacaq. Mən başqanlıq sistemi ilə də bağlı bəzi fikirlərimi söyləmək istəyirəm, çünki bunlar çox maraqlı məsələlərdir. Bilirsiniz, mən də siyasi fəaliyyətimin ilk illərində başqanlıq sisteminə daha meyilli idim. Hesab edirdim ki, xüsusən də keçid dövründə olan ölkələrdə, məmləkətlərdə güclü bir ələ ehtiyac var ki, demokratik bir islahatları həyata keçirsin. Yəni, sürətlə həyata keçirsin. Amma zaman göstərdi ki, bu o qədər sadə bir məsələ deyil. Biz demokratik qüvvələrin məsələlərə yanaşmamız həddindən artıq demokratik olduğu üçün bu islahatları keçirməyə zaman vermədilər bizə. Qiyam oldu Azərbaycanda, bilir, hamınız bilirsiniz ki, 93-cü ilin iyununda elə söz vaxtına çəkər. Bizdən sonra hakimiyyətə gələn güclü əl isə, Heydər Əliyev isə islahatlar aparmaq fikrində olmadı. Öz maraqlarını, yaxınlarının maraqlarını düşündü. Ona görə də Azərbaycanın timsalında bu gerçəkləşmədi. Yaxşı, tutaq ki, bu təkcə Azərbaycana aiddir. Bəs başqa məmləkətlərdə necədir? Mən 2 il əvvəl bir beynəlxalq tədbirdə İllarionov adında bir alim var, mütəxəssis, onun məruzəsinə qulaq asdım. İllarionov Rusiyada Yeltsinin, Putinin iqtisadi müşaviri olubdu. Çox ağıllı, maraqlı bir adamdır. O bir tədqiqat aparıbdı. 91-ci ildən sonra, deməli, həm Sovet İttifaqının ərazisində olan yeni yaranmış dövlətlərdə, həm də Şərqi Avropada, Doğu Avropada 91-ci ildən bu tərəfə prosesləri təhlil edibdi, araşdırıbdı və parlamentli cümhuriyyətlərlə başqanlıq sistemi olan cümhuriyyətləri müqayisə edibdi. Bu adam hər bir sahə üzrə konkret rəqəmlərlə, göstəricilərlə nümayiş etdirdi ki, parlamentli ölkələrin nəticələri daha yüksəkdir. O qədər aydın bir şəkildə göründü ki, doğrudan bir qədər də təcrüblü oldu. Çünki bir var nəzər olaraq fikirləşsən ki, hansı sistem yaxşıdır. Bir də var ki, rəqəmləri qoyurlar qabağına ki, bax, bu iqtisadi sahə, bu azadlıqlar sahəsi, bu insanların həyat səviyyəsi, bu insanların uzun ömürlüyü, səhiyyə xidməti olsun, təhsil olsun. Bütün göstəricilər üzrə parlament respublikalar başqanlıq sistemindən üstündür. Və bu qədər aydın sübutlar olandan sonra məncə burada tərəddüd etməyinə dəyməz. Mən Türkiyəni də başa düşürəm. Harada ki, parlament respublikalar uzun müddət olur, orada müəyyən yorulma olur. İnsanlar deyirlər ki, bəlkə bir başqanlıq sistemində yoxlayaq, görək burada nə cür alınır. Amma düşünürəm ki, xüsusən də bizim kimi ölkələrdə Sayın Erdoğan da çox güclü, xarizmatik bir liderdir, siyasətçidir. Və başqanlıq sisteminə keçilməsi elə problemlər yarada bilər ki, sonra o problemlər həlləmək çətin olar. Ən yaxşısı elə parlamentdir, məclisdir. Təsadüfü deyil ki, bizim babalarımız da 1918-ci ildə Azərbaycan Cumhuriyyətini quranda başqanlıq sistemi qurmayıblar. Parlamentdə cumhuriyyət qurublar. Parlamentdə bütün siyasi qüvvələrin, bütün millətlərin, milli azlıqların təmsil olunmasına şərait yaradıblar. Və hər halda mən bu məsələdə bir qədər diqqətli olunmasını istəyərdim. Əslində, buyurun. Əslində Erdoğan özü də söylüyor ki, yəni o tam başqanlıq sistemin deyil, bir növ Amerika-Fransa modeli kimi yarı başqanlıq, yarı parlament sisteminin tərəfdarıdır. Amma hər halda, yəni, əgər biz də qeyd ediriksə, 9 ildə Erdoğan tək başına hökumət formalaşdırırsa və indi də Cumhurbaşqanı səlahiyyətlərini artırmazsa, Türkiyədə belə bir fikir də var ki, əslində, ola bilsin ki, sivil avtoritarizm güclənsin Türkiyədə. Yəni, siz belə bir təhlükəni görürsünüzmü Türkiyə üçün? Öncə onu qeyd edeyim ki, əslində, dünyada Amerika Birləşmiş Ştatlarından başqa təmiz bir başqanlıq sistemi olan başqa bir dövlət yoxdur. Amerika unikal bir dövlətdir. Qeyri-adi bir dövlətdir ki, orada çox güclü hakimiyyəti olan başqan var, prezident var, çox güclü hakimiyyəti olan kongres var, yəni məclis var çox və çox güclü hakimiyyəti olan məhkəmə var, ali məhkəmə var. Başqa siz heç bir ölkəni göstərə bilməzsiniz ki, eyni zamanda güclü başqanı, güclü parlamenti və güclü məhkəməsi olsun. Və o mexanizm çox dəqiqliklə də işləyir.
Heç Fransada da tam o şəkildə deyil. Hələ Fransada o dərəcədə bərabər görünmürlər o qüvvələr. Ona görə də Amerikanın unikal təcrübəsini başqa yerlərdə təkrarlamaq istəyi o qədər də inandırıcı görünmür. Və bir daha deyirəm ki, Türkiyədə bizim qardaş xalqımız da eyni millətik və ona görə də bir o narahatçılıq da var ki, bizlərdə biraz şahsevənlik güclü olur. Bir adamın ətrafında toplanmaq, bir adamın dediyinə qulaq asmaq əhval-ruhiyyəsi güclü olur. Ona görə də bu başqanlıq sistemi bəlkə də bizim cümhuriyyətlərdə daha çox fəsad verə bilər, nəinki bu insanlar... Problem də ondadır ki, bir nəfər də səhv eləyəndə o səhv bütün dövlətin... Məhz orasındadır. Ona görə mən hər halda parlament tərəfdarıyam. Eyni zamanda hər halda bu seçkilər... Siz İsa bəy çox maraqlı fikir söylədiniz ki, siz əvvəllər əslində geniş səlahiyyətləri olan Cumhuriyyət, Cumhurbaşqanının tərəfdarınız. Yəni, bu fikirlərdən nə zaman o parlament tipli respublika keçdiniz? Yəni, illaryan onun çıxışı adındır ki, beynəlxalq... O son, mənim üçün bir son nöqtə oldu. Yəni, artıq o vaxta qədər mən öz təcrübəmdən də, araşdırmalarımdan da, müşahidələrimdən o fikirə gəlmiş kimi deyəsən, Parlament Respublikası daha yaxşıdır. Hətta mən 2003-cü ildə prezidentiyə namizəd olundu Azərbaycanda, rəsmən proqramında bəyan eləmişdim ki, prezidentin səlahiyyətləri azaldılmalıdır, parlamentin artırılmalıdır. Yəni, o tendensiya gedib həmişə məndə ki, yavaş-yavaş o başqanlıq sistemindən, parlament sistemindən meyilləmişəm. Amma son nöqtə o İllarionun mərcəsi oldu, çünki orada rəqəmlər idi. Artıq orada ümumi sözlər, mülazələr deyildi, rəqəmlər idi. Və bu barədə son bir fikrimi də söyləyeyim ki, Türkiyədəki seçkilərin nəticələrindən danışdıq. Elə o nəticələr özləri Türkiyədəki siyasi qüvvələri konsensusa yönəldir. Onlara deyir ki, konsensusa gedin. Çox maraqlı olur. Yəni, bir tərəfdən formal olaraq 330 səs lazım idi AK Partiya konstitusiyanı parlamentdə dəyişdirmək üçün. O 330 səsi ala bilmədilər. Halbuki o alsaydı da o, sizdən razıyam ki, o demək deyildi ki, tək partiyalı qərar qəbul olunmalıdır. AK Parti 9 ildir tək partiyalı hakimiyyətdir, ancaq bir çox özünün seçki vədlərini həyata keçirməyib. Nəyə görə? O biri partiyalar razı olmayıblar deyil, istəməyib ki, gərginliyi o həddə çatsın ki, cəmiyyətdə parçalanma olsun. Yoxsa səsi çatırdı onun qərarları verməyə, verməyib bir sıra qərarları. Biz istəyəm, onda belə çıxır ki, hər tək başına hökumət formalaşdıran bir qüvvə, anayasanı dəyişməyib. Digər tərəfdən də o səs məsələsi 50%-in üstündə idi. Bütün axşamı səslər dəqiqləşdi. Gəldi 49-da dayandı. Yəni, o 50%-də bir psixoloji tərif var. Qırmızı zizgi var. O seçkilərin yarısından çoxu ya azı məsələsi var. Orada da mənə gəlir ki, elə bir ki, millət o səsi 50%-dən 49-9-a endirməklə mesaj verdi AK Partiyaya və Erdoğana ki, nə eləmək istəyirsənsə, bütün xalqla, cəmiyyətlə, digər siyasi qüvvələrlə danış da oraya. Sözünüzə qüvvət bu, MHP ilə bağlı, MHP funksionerləri ilə bağlı kaset qalmaqalı üzrə çıxandı kasetlər, görüntülər izləyəndə belə bir fikir var idi ki, artıq MHP 10%-i səddaşa bilməyəcək və düşünülürdü ki, bu arada isə AKP-nin xeyrinə də hakim partiyanın, çünki MHP-nin kənarda saxlamaqla o səslər ona keçəcək və istədiyini parlamentdə keçəcək. Amma o qırmızı zizci orada da aydın görüşdü ki, insanlar düşündülər ki, MHP-nin parlamentdən kənarda qalması Türkiyə problem yaradı. Və sonunda hətta kaset qalmaqa sanki MHP-nin işinə də yaradı, 1-2% də artdı. Belə fikirlər də var. Ancaq yəni ki, sistem maraqlı sistemdir. Yəni, AK Partinin 2002-ci ildə, 2007-ci ildə və 2011-ci ildə seçkilərdə göstərdiyi nəticələrə diqqət edək. Səs faizi artır. Yəni 34% idi, 47 idi, 49-du. Millət vəkili sayı azalır. O da çox özəl bir seçki sistemidir. Maraqlı bir sistemdir. Bütün cəhətləri nəzərə almağa çalışan bir sistemdir. Və təbii ki, maraqlıdır. İsa bəy, Erdoğanın xarici siyasəti haqqında hansı fikir yürütmək olar? Yəni, bizi daha çox Cənubi Qafqaz siyasəti əlbəttə ki, maraqlandırır. Deyilənə görə, ilk xarici səfəri Azərbaycana olacaq. Belə bir məlumatlar keçdi xəbər agentliklərində. Elə bu kontekstdə Türkiyə-Azərbaycan münasibətlərinin indiki səviyyəsi necə qiymətləndirir? Çünki müəyyən problemlər var yenə də. Viza məsələsi, sonra bir sentyabr ayında İstanbulda bir şura formalaşdırılmışdı, strateji şura və razılaşdırılmışdı ki, Erdoğan İlham Əliyev o şuranın alt komitələri yaradılacaq. Amma hələ də o istiqamətdə bir irəliləyiş yoxdur. Erdoğan səfəri də təxirə salındı. Yəni, iki tərəfli bu. Biz indi strateji tərəfdaşlar sayırıq, amma görür ki, müəyyən problemlər hələ də qalır. Türkiyənin xarici siyasəti son illərdə xeyli fəallaşıbdır. Əslində, biz də bunu istəyirdik. Uzun illər biz Türkiyənin dövlət adamları ilə, siyasət adamları ilə görüşəndə onlara deyirdik ki, Türkiyənin potensialı bölgədəki yeri, rolu
daha fəal, daha cəsarətli xarici siyasət yürütməyi şərtləndirir, ancaq biz bunu görmürük. Çox yaxşı ki, son illərdə bu dəyişibdir, Türkiyənin xarici siyasəti fəallaşıbdır. Və xeyli dərəcədə bu xarici siyasət indiki Xarici İşlər Naziri Əhməd Davudoğlunun yanaşmaları ilə müəyyənləşib. Bəli. Hətta o Əhməd Davudoğlu hələ Xarici İşlər Naziri olmadan onun o strateji dərinlik kitabını oxumuşdur. Yəqin çox maraqlı bir kitabdır. Biz diqqət elədik ki, Türkiyənin xarici siyasəti xeyli dərəcədə həmin o strateji dərinlik kitabında göstərilən istiqamətlərdə formalaşır bu AK Parti hökumətinin. Və hətta bir dəfə hələ Xarici İşlər Naziri olmadan görüşəndə Sayın Davudoğluya yar zarafat, yar ciddi mən dedim ki, xarici siyasət sizin kitabınıza uyğun şəkildə formalaşır. Çox yaxşıdır, ancaq bir dənə də cəhəti var ki, kitabınızda Cənubi Qafqaz, Güney Qafqaz mövzusuna çox az yeri ayrılıbdır və nəticədə hökumətiniz də Güney Qafqaza, Azərbaycana diqqəti azdır. Nə cavab verdi? Güldü, dedi ki, bu müvəqqəti haldır, o dəyişəcək, artacaq. Və doğrudan da artdı son illər. Türkiyənin Güney Qafqazda, Cənub Qafqazda fəallığı xeyli artıbdır, ideyaları, təşəbbüsləri xeyli artıbdır. Bu çox gözəldir. İndiki halda mən hesab edirəm ki, iki problem var. Birinci problem odur ki, Türkiyə ilə Azərbaycan hakimiyyətləri iç-içə olmalıdırlar. Bu dövlətlərin bütün siyasətləri, xüsusən xarici siyasətləri razılaşdırılmış şəkildə həyata keçirilməli. Strateji müttəfiqin ruhuna uyğun olan. Bəli, indi bir strateji şura da qurublar və istəyərdik ki, o strateji şura təkcə kağız üzərində olmasın, gerçəkdə də bir işləsin, çalışsın. Eyni zamanda Azərbaycan hakimiyyəti, məncə bu ləngimənin əsas günahkarı Azərbaycan hakimiyyətidir. Çünki artıq Türkiyə neçə vaxtı viza məsələsini həll edib, Azərbaycana təklif edir ki, həll etsin, Azərbaycan tərəfi buna doğru addım atmır. Çox absurd bir, gülməli bir vəziyyət yaranıb ki, Türkiyə Rusiya, nə bilim, bütün qonşu dövlətlərə, bir çox başqa dövlətlərə vizasız geliş-gəliş tədbiq edib, onlar da müvafiq şəkildə Türkiyə tədbiq edirlər. Azərbaycanın Türkiyə arasında məsələ həll olunmuyor. Və bir sıra digər də arada həll olunmamış məsələlər var da, bilirsiniz ki, bu enerji sahəsindəki əməkdaşlıqdır, müəyyən regional məsələlərə baxışdır, beynəlxalq təşkilatlardakı mövqe ilə bağlı bir sıra problemlər var münasibətlərdə. Və bunun məsuliyyəti məncə önəmli dərəcədə Azərbaycan hakimiyyətindədir. Öncələr mən daha çox Türkiyə hakimiyyətindən fəal olmasını istəyirdim, ancaq indi son illərdə bu fəallıq ortadadır. Sadəcə Azərbaycan hakimiyyəti buna gərəkən reaksiyaları, cavabları vermir. Eyni zamanda Türkiyədən demokratiya mövzusunda daha fəal olmasını istəyirik. Əvvəlki illərdə bəlkə də buna sakit yanaşa bilərdik. Ki, Türkiyə demokratiya sayısında mövqe ortaya qoymur, Azərbaycandakı insan haqlarının pozulmasına, seçkilərin saxta keçirilməsinə laqeyd yanaşır, hətta bəzən müsbət rəy verir. Amma indi artıq dünya dəyişir. Amma deyəsən, Türkiyənin siyasəti də bir qədər dəyişir. Məsəl üçün, misal olaraq, İctimai Palatada siz də təmsil olun. Görüşdə artıq Türkiyə səfirliyinin nümayəndəsi də qatılır. Bəli, maraqlı bir detal idi. Birinci görüşə gəlməmişlər və ümumiyyətlə son vaxtlar Türkiyənin səfirliyinin Azərbaycandakı siyasi qüvvələrlə təmasları çox ehtiyatlı xarakteri daşıyır, ancaq son görüşə çox maraqlı bir heyət gəlmişdi əslində qalsa. Yəni, deməli, həm Avropanın əsas təşkilatları, beynəlxalq təşkilatlar, ATƏT gəlmişdi, Avropa Şurası gəlmişdi və Avropa Birliyi gəlmişdi, həm də ki, Azərbaycan üçün önəmli dövlətlər, Amerika Birləşmiş Ştatları, İngiltərə, Fransa, Almanya, Türkiyə və Polşa. O ölkələrin diplomatları iştirak edirdilər və Türkiyə ilk dəfə iştirak edirdi. Bu, məncə, önəmli bir mesajdır. Ümid edirəm ki, Türkiyənin bütün sahələrdə olduğu kimi demokratiya sahəsində də mövqeyi daha açıq şəkildə ortaya qoyulacaq. Çünki dediyim kimi, dünya dəyişir. Artıq bu dəyişən dünyada Türkiyədə bu dəyərlərə daha diqqətli, daha inamlı yanaşmalıdır. Ancaq hər halda, İsa bəy, yəqin ki, Türkiyənin yeni hökuməti üçün ən çətin sınaq xarici siyasət sahəsində Suriya olacaq. Çünki bilirsiniz ki, Suriyada vəziyyət çox gərgindir. Artıq insanlar Türkiyə axın-axın gəlirlər və sərhəddə də vəziyyət gərginləşib. İndi bir tərəfdən Sayın Erdoğan Suriyadakı rejimi Bəşir Əsədlə sıx dostluq münasibətlərinə malikdir. Amma digər tərəfdən bu insanların gülləbaran edilməsinə qətliyaman da seyir çıxalamaz və artıq müəyyən fikirlər də söylənilib bu barədə. Hətta Suriyanın müxalifət nümayəndələrinin Antalya'da bir görüşü də olmuş, yəni Türkiyə buna da şərait yaratmışdı. Yəni necə düşünürsünüz
Tutaq ki, Erdoğan Əsədlə sıx münasibətlərinə baxmayaraq, tutaq ki, bu rejimi islahatlara sövq edə biləcəkmi? Çünki vəziyyət elə bir həddə çata bilər ki, həqiqətən Türkiyədən də son söz gözləyə bilər beynəlxalq aləm. Təbii, ciddi problemlər var və Türkiyənin də rolu artdığı kimi dünya siyasətində, regional siyasətində məsuliyyəti də artır. Əslində qalsa bu təbiidir, çünki əvvəlki 10 illiklərdə Türkiyə bir növ bütün beynəlxalq aparıcı təşkilatlarda iştirak etsə də NATO-da daxil, hər halda biraz ehtiyatlı mövqe, başqa ölkələrdə, başqa regionlarda gedən məsələlər çox müdaxilə etməmək mövqeyi var idi. Ancaq indi artıq Türkiyə öz gücünü hiss edir və öz mövqeyini atağaç şəkildə ortaya qoyur. Xüsusən də bu regionda, qonşu dövlətlərdə aktiv siyasət aparır. Bu çox müsbət haldır. Məsələn, Misir və Liviyanın timsalında bunu görürük. Açıq şəkildə getməlisiniz. Və bu fəallaşmanın, bu üstünlüklərin bir məsuliyyət tərəfi də var ki, sən artıq bu proseslərə həm də cavabdeh olursan, sənin qərarların təsir edir məsələyə. Xüsusən də Suriyada haqlısınız bu. Türkiyənin mövqeyi çox önəmli olacaq. Məncə, Türkiyənin seçimi bir mənalı olmalıdır. Çünki ilk seçim Bəşər Əsədə verildi. Və şans da verildi. Şans verildi. Yəni, bu Ərəb ölkələrində gedən proseslərə baxırıq da, Tunis, Misir, sonra Liviya, Yəmən, digər ölkələr. Baxırıq proseslər. Oxşar və fərqli cəhətlər var. Ancaq bir oxşar cəhət var ki, ilk mərhələdə hər birində dövlət başçısının, rejimin imkanı var ki, seçim eləsin. O, tədricən islahatlara gedir ya getmir. Əgər islahatlara başlayırsa və normal islahatlar keçirirsə, xalqın da münasibəti yumşaq olur. Əgər ləngiyirsə, xalqın iştirakı, təziqi, baskısı gündən günə artır və onda rejimlər ikinci seçim etməli olurlar ki, xalqın iradəsinə tabi olsunlar, yoxsa xalqa güllə atsınlar. Təəssüf ki, Bəşər Əsəd öz seçimini elədi, ümumi sözlər danışsa da islahatlara getmədi və sonra da xalq ayağa qalxanda geri çəkilmək əvəzində xalqın üstünə gedib xalqa güllə at. Artıq Bəşər seçimlidir. İndi artıq hər kəs seçimini etməlidir, Türkiyə də daxil. Türkiyə təbii ki, seçimini etməlidir və artıq Bəşər Əsədin rejimin Suriyada dəyişməsi şərtdir və bütün digər xalqlar kimi Suriya xalqının da özünə azad və ədalətli şəkildə hakimiyyət seçmək imkanı olmalıdır. Və hesab edirəm ki, Türkiyənin həm siyasi rolu, həm humanitar yardımı burada önəmli olacaq və Suriyada proseslərin mümkün qədər bundan sonraki mərhələdə sürətlə getməsində, dinc axarda getməsində Türkiyənin böyük rolu ola bilər və inanıram ki, olacaq. Səbəy, Ərəb dünyasında baş verən hadisələr, Suriyadakı hadisələr Azərbaycanda necə işıqlandırır? Sonra cavab verəndə mən izləyirəm. Amma baxanda görürəm ki, məsələn, Azərbaycanda müəyyən İslami çevrələr var ki, ta ki, Tunisdə, Liviyada, Misirdə olaylar partlayanda çox geniş şəkildə işıqlandırdılar. Demokrat insan haqları təvərrüblərinə çox diqqət verdilər. Amma elə ki, hadisələr gəldi Suriya və İranda cərən etmək. Görürəm ki, susqunluq var. Yəni, belə çıxır ki, əgər diktator sünnidirsə, o pisdir, şiə diktatorsa onun əməllərinə göz yummalıdır. Yəni, halbuki Suriyada siz də qeyd ediniz, baş verənlər dəhşətinə, miqyasına görə Misir və Liviyanı da geri qoyub. Yəni, mən sualınızın razıyam, çox həssas məqamlara toxunursunuz. Bunu mən daha çox məzhəb məsələlərdən yox, siyasi orientasiyayla şərh eləmək üstünlük verərdim. Yəni, nə qədər ki, o dövlətlər Amerika ilə müttəfiq dövlətlər idi, rejimlər idi, bizdə də bəzi dairələr bunu çox sevinclə qarşılayırdılar ki, Misirdə, Tunisdə rejimlər dəyişir. Elə ki, bu Amerikanın əleyhinə olan rejimlər və yaxud İrana yaxın olan rejimlərin taleyi söz konusu oldu, mövzu oldu. O zaman bu şərhçilərin də bir sıra bəzilərinin mövqeyi dəyişdi. Bu düzgün deyil. Elə bəyənmədikləri Amerikaya baxsınlar. Amerika gördünüz ki, hamısı eyni sözü deyir. Öz müttəfiqinə də, öz rəqibinə də. Öncə deyir ki, xalqına qulağa, islahatlara başla. Sonra deyir ki, görürsən ki, artıq islahat etmirsən, xalqa qulaq asmazsan, çıx get, imkan ver, xalqı öz taleyini həll etsin. Onu da etməyəndən sonra artıq Amerika sanksiyalar tətbiq edir, Beynəlxalq Birliyin, Birləşmiş Millətlər Təşkilatının qərarlarını almağa çalışır. Yəni, ən azından bu ölkələrdə o cür olmalıdırlar ki, bütün ölkələrdə məsələyə eyni cür yanaşsınlar. Biz dünən Amerika Birləşmiş Ştatlarının
dövlət katibinin müavini ilə görüşdük. Bəli, Thomas Media ilə söhbət edirdik. Bakıda səfərdədir. Və söhbət vaxt yenə bu məsələdən söhbət çıxdı ki, bir sıra qərb dövlətləri bizim kimi ölkələrdə demokrasiya insan haqları məsələsinə yox, neft-qaz məsələsinə önəm verirlər. O güldüdür, biz dedi ki, bunu biz düşünmürük, yəni cəmiyyətdə fikir belədir. O güldü və dedi ki, axı biz diktatorlardan çox asanlıqla neftə, qaz da alırıq. Yəni nefti qazı almaq məsələsində problem yoxdur. Bizim bu məsələyə münasibətimizdə demokrasiya insan haqları məsələsi prioritetdir. Çünki bu ölkələr dəyişsə, dövlətdə təhlükəsizlik artacaq, sabitlik artacaq, əmnamanlıq artacaq və iqtisadi əməkdaşlıq artacaq. Yəni, məncə, bizim bəzi şərhçilərdə bu məsələyə daha obyektiv yanaşmalıdırlar. Eyni zamanda burada təkcə o şərhçilərdən söhbət getmir, burada hakimiyyət qarilərinin mövqeyindən söhbət gedir. Hər dəfə yaxın şərhdə ərəb ölkələrində bir diktator çöktükcə, bizim hakimiyyətdəkilər elə bir yasa batırlar, elə bir ən yaxın adamları itiriblər. Çünki analoji rejimlər qurublar, analoji sistemlər qurublar. Korrupsiya ərəb ölkələrində də var, Azərbaycanda da var. Monopoliyalar, inisarlar orada da var, burada da var. İnsan haqlarının pozulması, seçkilərin saxtalaşdırılması orada da var, burada da var. Bir sıra ərəb ölkələrində hakimiyyətin hətta təkcə monarxiyalarda, şahlıqlarda yox, cümhuriyyətlərdə də hakimiyyətin atadan oğula keçməsi məsələsi, məsələn, Suriyada olduğu kimi, orada da var, Azərbaycanda da var. Yəni, bütün məsələlər Azərbaycan hakimiyyətini qıcıqlandırır. Onlar başa düşməyə başlayırlar, hiss eləməyə başlayırlar ki, havalar dəyişir. Proses yavaş-yavaş bu bölgəyə doğru gəlir. Ona görə narahatlıq ifadə edirlər. Amma Anadolu türklərinin bir yaxşı sözləri var. Deyir ki, qorxunun əcələ faydası yoxdur. Və həm də indi dünyada da dəyişir. Yəni, heç nə qapalı qalmır. Məsələn, fikir verin, Suriyada hadisələri götürsək, tutaq ki, mobil telefonlar olmasaydı, biz Suriyada hadisənin necə cərəyan edəcəyini görməyəcəyik. Çünki orada xarici jurnalistə işıqlandırmağa imkan vermir. Yəni, dünya o qədər dəyişib, internet o qədər inkişaf edib ki, mobil telefonlar var, acı çəksən kameraya, o görüntünü bütün dünya izləyə bilər. Yəni, əslində bu indi ərəb dünyasında sizin də qeyd etdiyiniz hadisələr haqqında. Yəni, vəziyyət elə dəyişir ki, yəni, cəmiyyəti və dövləti qapalı saxlamaq özü də çətindir. Bu, İranda da, məsələn, Suriya İranla qonşu dövlət, İranda da vəziyyət bir qədər gərginləşib, prezidentlə dini lider arasında çat əmələ gəlib. Necə düşünürsünüz? Ərəb dünyasında, o cümlədən Suriyada baş verən hadisələrin artıq İrana dirəndiyini söyləmək mümkün olarmı? Maraqlı sualdır. Sualınızı cavab verməzdən əvvəl bir məsələyə diqqət yetirək, bu texnologiyalar məsələsində. Təbii ki, dünya dəyişibdir. İnternetdir, mobil telefonlardır, YouTube-u, Facebook-u, Twitter-i. Bunlar hamısı çox yeni imkanlardır və həqiqətlərin, informasiyanın mümkün qədər sürətlə və böyük yayılmasına şərait yaradır və təbii ki, proseslərin bəlkə də sürətlənməsinə təkan verir. Bu, biz də çox geniş istifadə edirik bütün bu imkanlardan və keçən daha çox istifadə edəcəyik. Amma bir yanlış fikir var ki, güya ki, bu inqilabları Facebook törədir, Twitter törədir. İranda, Güney Azərbaycanda məşrutə hərəkatını Facebook törətmişdi. Yaxud 45-46-cı illərdəki İranda, Güneydə Cumhuriyyətimizi Twitterlə qurmuşdular. Yaxud 70-ci illərin sonunda xalqımız ayağa qalxanda Təbrizdə, İranın başqa şəhərlərində onu YouTube həlləmişdi, ya mobil telefonlar həlləmişdi. Bu sadəcə olaraq vasitədir. Heç bir vaxtı texniki vasitələr inqilabları yaratmayıblar. Tutaq ki, zamanında telefon da, şəhər telefonları meydana çıxanda inqilablar dayanmamış, davam edirdi. Ancaq eləcə də indi də davam edəcək. Dəstək kimi, informasiyanın tez yayılması kimi, həqiqətin tez ortaya çıxması kimi. Bunlar olmayanda əvvəl deyilir ki, hə, filan şəhərdə, Təbrizdə nədən başladı hadisə? Biri bir söz deyildi, biri başqa söz deyildi. Bir neçə aydan sonra biz həqiqəti öyrənə bilirdik ki, hadisə nə cür baş verib. İndi isə yalançı olsa da ifşa olunur. Çünki biri yalan deyən kimi başqa birisi mobillə çəkib qoyur ortaya. O cəhətdən üstünlük. Və bunu yüksək qiymətləndirmək lazımdır və mümkün qədər geniş tətbiq eləmək, istifadə eləmək lazımdır. Sadəcə başa düşməliyik ki, bizim əvəzimizə dünyanı mobil telefon, Facebook, YouTube, Twitter dəyişməyəcək. Bunu biz dəyişməliyik. O ki, qaldı sualınıza, İran təbii ki, dəyişikliklərə namizəd olan ölkələrdən biridir. Və özlə bu, yalnız indi Ərəb ölkəsindəki yeni dalğadan sonra başlamayıbdır. Birinci orda. İran elə neçə illərdir dəyişikliyə namizəd ölkədir. 2006-cı ilin mayında
Azərbaycan xalqının ayağa qalxmasını biz yaxşı xatırlayırıq. Son 10 illiklərdə İranda gedən seçkilərdə azərbaycanlıların, başqalarının müəyyən dəyişikliklərə nail olması üçün fədakarlıqlarını bilirik. Və bu baxımdan dəyişiklik olmalıdır. 2008-ci ildə də seçkilərdən sonra İranda çox böyük bir hərəkət başlandı. 8 ildə gərək ki, bu seçkilərdən sonraki dövrünə nəzərdə. Prezident seçkiləri. Bəli, bəli, bəli. 8 il yoxsa o qədər zaman sürətlə gedir ki, mən Əhməd Necadla Musəvinin rəqabət apardığı seçkiləri nəzərdə tuturam. 90-cı ildə çox böyük bir hərəkət oldu. Amma hərəkət əsasən yatdı və bunun da iki səbəbi var idi. Bir səbəb o idi ki, rejim çox böyük qəddarlıq elədi, çox böyük qırğınlar törətdi, insanlara zülm elədi, repressiyalar oldu. İkinci səbəb isə o idi ki, İranda dəyişiklik istəyən qüvvələr hələ konsensusa gəlməyiblər. Güneydə yaşayan milyonlarla soydaşımız, bizim güneyli bacı qardaşlarımız bu ümumi proseslərə çox qatılmadılar. Hətta biz də bəzən çağırışlar etdik ki, daha fəal olmaq lazımdır bu İranda gedən seçkilərdə mübarizədə. Çox qatılmadılar və izah elədilər ki, bu bizim mübarizəmiz deyil. Çünki mübarizə aparan hər iki tərəf milli hüquqlara qarşı sayıqsız davranırlar. Bəli, tamam. Və bu iki səbəbdən biri hakimiyyətin qəddarlığı, ikincisi siyasi qüvvələr arasında konsensus olmaması, milli qüvvələrin xüsusi maraq göstərməməsi proseslərindən proses xeyli dərəcəli dayandı. Amma indi artıq yenidən o proses fəallaşacaq. Həm bu problem həll olunmadığı üçün, problemlər qaldığı üçün İran cəmiyyətində və o dediyiniz kimi hakimiyyətin içində ziddiyyətlərin güclənməsi də göz qabağındadır. Digər tərəfdən Ərəb ölkələrində gedən proseslər təbii ki, öz təsirini göstərir. Və beynəlxalq birliyin də təbii ki, mövqeyi var, çağırışları var. Məsəl üçün, dünən çağırış verildi ki, nədən İran rejimi Suriyada insanların qırılmasına kömək edən, kömək edir Bəşər Əsəd rejiminə. Bu, belə bir müraciət oldu. Əslində, öz istəyən, burada da ikili standart özünü bir üzə verir. Məsəl üçün, Liviyada, Suriyada, Liviyada, Misirdə, Acilər baş verəndə İran rəhbəri buna çox müsbət yanaşır, deyir, dəyişir. Elə ki, söhbət yenə Suriyaya çatandı, yenə suskundur. Həmin məsələdir, yəni bu qeyri-səmimidir. Sən demokratiya, azadlıq dəyərləri elə dəyərlərdir ki, bu ümumi dəyərlərdir, hamımız aiddir və hamımız da o məsələlərdə səmimi olmalıyıq. Ona görə də İranda prosesin yenə də fəallaşacağı göz qabağındadır, bu qaçılmazdır, bu olacaq. Sadəcə olaraq biz yenə də güneyli bacı qardaşlarımızdan ümumi proseslərdə demokrat üçün mübarizədə daha fəal olmasını istəyəcəyik. Demokrat üçün mübarizə aparan qüvvələrə isə yadlarına salmaq istəyirik ki, sən əgər İranda yaşayan 10 milyonlarla Azərbaycan türkünün, başqa millətlərin maraqlarını nəzərə almayacaqsansa, onlarla danışmayacaqsansa, o xalqlar sənə niyə dəstək verməlidirlər? Onlar üçün nə fərq var ki, neçə dəfə hakimiyyət dəyişəcəksiniz, ancaq hər dəfə onların hüquqlarını tanımayacaqsınız, onların öz dilində təhsil almaq imkanı olmayacaq. Onların ölkənin idarə olunmasında, prosesində iştirakını məhdudlaşdıracaq və s. və s. Yəni, ona görə də hər iki tərəfdən hərəkət olmalıdır. Yalnız ondan sonra, o siyasi qüvvələr arasında bir konsensus, bir anlaşma olandan sonra İranda proseslərin daha da sürətlənməsi və uğurlu başlatması yəni, real görünür. Yəni, sözlərinizdən belə çıxır ki, əslində, güney amili ön plana çıxmadan İranda biz demokratikləşmə prosesini gözləmək əbəs olar. Yəni, güneylilər gəlir fəal qoşulsunlar ki, orada bir çalxalanma, bir hərəkətdənmə olsun. Tək yəni, başına indiki müxalifət, yaşıl hərəkət adlanında müxalifət çətin ki, bir nəticə əldə etsin. Yəni, tarixi baxımdan da İranda gedən bütün böyük dəyişikliklərin önündə Təbriz gedibdir, güneyli bacı qardaşlarımız gedibdir. Tarixi baxımdan da belədir. Amma indi demografik say baxımından da məlumatlara görə Azərbaycan türkləri İranda milli azlıq deyirlər, milli çoxluq var. Sən milli çoxluğun maraqlarını nəzərə almadan nə cür ölkədə dəyişiklik eləyə bilərsən? Lap milli çoxluq olmasın, yarısı olsun. Sən bu yarının, əhalinin yarısını nəzərə almadan nə cür dəyişiklik eləyə bilərsən? Sən bunların danışmalısan öndə gedənlərlə, onların hüquqlarını qəbul etməlisən. Öz söhbət belə olmamalıdır ki, sən qəbul edirsən. Birgə bu işi aparmalısınız. Ancaq o halda ciddi dəyişikliklər ola bilər. Bunu İranda fəaliyyət göstərən siyasi qüvvələr də nəzərə almalıdırlar. İranla bağlı gözləntiləri olan beynəlxalq birlik də bu həqiqətləri nəzərə almalıdır. Bunsuz mümkün deyil. Çox sağ olun, Səbəh. Çox maraqlı söhbətə görə sizə təşəkkürümü bildirirəm. Mən də sizə təşəkkür edirəm ki, belə bir maraqlı söhbətə dəvət etdiniz. Bir daha tamaşaçılarımı salamlayıram. Xoş
xoşbaxt günlər arzulayıram. Əziz seyircilər, biz müzakirəmizə Türkiyədən başladıq. Türkiyə qonağımızın da söylədiyi kimi, əslində, müsəlman dünyası üçün bir daha nümunə ola biləcək bir seçki yarışı göstərdi. Yəni, bir qisim müsəlman ölkəsindəki rejimlər onlar kimi düşünməyən insanları ya işgəncə verirlər, ya həbsə atırlar. Yəni, bir sözə yox etməyə çalışırlar, amma Türkiyədəki seçkilər göstərir ki, fərqli yolda var, inkişaf yolda var, sabitlik yolda var. Təəssüf ki, bəzi qanlı qarşıdurmalar aparan rejimlər hələ də bunu anlamırlar. Amma hadisələrin labud inkişafı da göstərir ki, bu rejimlər üçün, belə qapalı rejimlər üçün yeganə çarə demokratik seçkilər, özgə fikirliyə hörmət və azad iqtisadi mühitə yol açmaqdır. Bu sadalananların hər bir müsəlman ölkəsi üçün gecləşləşməsi ümidi ilə də sizdən ayrılıram. Sağ olun, gələn görüşlərə qədər.